dövlətin torpağı Rauf Vəliyev verir öz qohumlarına, öz tanışlarına heç bir müqavirəsi olmadan. Kanalımıza müraciət edən Xaçmaz rayon sakini Azad Niftəliyev kənd təsərrüfatı ilə məşğul olmaq istəsə də ola bilmir. Onun sözlərinə görə kənddəki torpaqları məmurlar alıb və kəndlilər torpaqsız qalıb. Özüm kənd təsərrüfatına məşğul oluram. Bu kənddə yəni torpaq olmadığına görə kənd təsərrüfatına məşğul olmağa torpaq deyim, belə məmurlar indi də yəni dövlət ayrı pullara torpağı bir istirahat mərkəzi üçün istifadə edirəm 120 hektar kasparın. Bu Rauf Vəliyevdə dəfələrlə məktub yazmışam, xahiş etmişəm ki, mənə də icarəyə verin, mən də istifadə edeyim. Mənə deyir ki, olmaz, biz özümüz istifadə edeyim. İndi bunun yalanını mən üzə çağırdım. Görün, bu yalan danışır. Bu 120 hektarı böyle bir hissəsidir. Verib Bakı şəhərində yaşayan ilkin adına bir məmurdur. Neft şirkəti prezidenti Rönək müəllimin oğluna bacanaqdır. Dəfələrlə yazmışam, prezident aparatına yazmışam, biz ola bizim çatmıyız da, yəni cavabı gəlmir. Yəni prezidentdən xahiş edirəm ki, mənə kömək olsun, bu torpaqdan mən özüm də təsərrüfatçıyam, yəni texnikam var, biz də icarəyə götürüb istifadə edirik.